Buraxılışımızın sonunda Silahlı Qüvvələr Günü ilə bağlı mövzuya yenidən qayıdırıq. Bəli, bugün Azərbaycan xalqı Silahlı Qüvvələr Gününü tam başqa əhval-ruhiyyədə qeyd edir. Qələbə, zəfər dolu bir ruhda. Artıq 30 illik həsrətə son qoyulub, düşmənin beli qırılıb. Bəli, Azərbaycan ordusu 44 günlük vətən müharibəsində düşməni mənən və ruhən sındırmaqla yanaşıb, çoxsaylı qənimət də əldə edib. Bu qənimətlər indi paytaxtın düz mərkəzində yerli sakinlərə, ölkəmizə gələn qonaqlara nümayiş etdirilir. Qürur yerimiz olan parkdan sujetimiz var, izləyək. Hər bir Azərbaycan vətəndaşının olmaq istədiyi ünvandayıq. Qənimətlər parkında bir daha 44 günlük vətən müharibəsinin dadını sevə-sevə çıxarmağa imkan verən parkda. Buranın ümumi sahəsi 5 hektardır və ümumilikdə 300-dən artıq eksponat nümayiş olunur. Onda qeyd edeyim ki, burada təqdim olunan eksponatlar 44 günlük vətən müharibəsində düşməndən əldə olunan hərbi qənimətlərdir. Düşmənə məxsus müxtəlif növ döyüş texnikaları, tanklar, hərbi nəqliyyat vasitələri, raketlər və digərləri. Bunlar arasında saz vəziyyətdə olanı da var, tamamilə sıradan çıxanı da. Döyüşçü əsgər əlində tutduğu silahın və döyüş texnikasının sirlərini dərindən yiyələnməli və bələd olmalıdır. Əgər əsgər əlində tutduğu silahı sirlərini dərindən bələddirsə, O silahdan, o döyüş texnikasından olduqca ustalıqla istifadə edərək qarşı tərəfə öz gününü nümayiş etdirəcək. Yox, əgər əlində tutduğu silahın gücünü bilmirsə, qabiliyyətini və onun imkanlarını bələd döyüsə, o əgər vəziyyət ağır olanda, dar məkanda o əlindəki silahı atıb qaçacaq. Hər gün yüzlərlə ziyarətçi qəbul edir bu park. Böyündən tutmuş, kiçiyinəcən bura gələn hər kəsin simasında bir maraq, sevinç hissi var. Böyük fərəh hissi ilə qürur duyuruq ki, biz güclü orduyuq, biz düşmənə əyilməmişik, biz qalib orduyuq, qaliblə gəldik. Uşaqlarımızın qürurla vətəni sevərək qalib ölkənin vətəndaşı olduğunu hiss etdirmək üçün biz müəllimlərin də borcudur ki, tez-tez uşaqlarımızı bu cür yerlərə gətirib tanış edək vətənimizin qələbəsindən. Bunlara baxdıqca biz fərəhlənirik, fəxr hissi keçiririk. Çox sevinirəm, çox sevinirəm ki, 30 illik həsrətimizə son qoyuldu. Azərbaycan xalqı çox vətənpərvər, qüvvətli, çox güclü bir dövlətdir. Heç kəs bizim torpağımızı əlimizdən ala da bilməz. Alan layiqli cavabını da alar. Və biz hamımız əlimizi qaldırıq uşaqlar. Qarabağ Azərbaycandır. Gələcəyə böyük əmanətdir Qənimətlər Parkı. Tarixi yaşadanlara ötürəcəyimiz ən gözəl dəyərdir. Hansı eksponat maraqlı gəldi sənə? Ermənilərin silahlarını daşıdığı maşın. Maraqlı gəldi mi? Bəli. Ən çox nə diqqətini çəkdi? Yəni, bir maşınlar yanmışdı, şeydə, tanklar çox idi. Parkın girəcəyində bizim əsgərlər də var. Bəli, onlar çox deşək giymişdi, çox igid kimi durdu. Parkda düşmən kazarmaları, onların yiyib içib yatdığı otaqlar, silah ambarları, tikilən səddlər, qurulan postlar, postlar arası tunellər də olduğu kimi qurulub. Düşmən postları bu cür səngərlər vasitəsilə bir-birindən əlaqələndirilib və bu səngərlərin hər 4-5 metr məsafədən bir bu formada oyuqları var. Hansı ki, düşmən əsgərləri burada həm gözləmə, həm də müşahidə mövqeyində olublar. Bundan başqa bu cür oyuqlardan həm də ağır artilleriya zərbələrindən, eləcə də aviasiya zərbələrindən qorumaq üçün istifadə olunub. Maraqlıdır ki, hər xəndəyin ümumiyyətlə hər iki tərəfində bu formada ağır torpaq qatları var. Bundan başqa tikanlı məftillərdən də istifadə olunub xəndəyin hər iki tərəfində. Bu da təbii ki, hiləgər düşmənin növbəti hiləsinin bir göstəricisidir. Tank əleyinə olan maniyələr, qurğularda, hansı ki düşmən həmin torpaqlarda məhz tank əleyinə həmin vasitələrdən istifadə ediblər. Bunlar isə bu cür tikanlı məftillər isə canlı qüvvənin hərəkətinə mani olmaq məqsədi ilə həmin ərazilərə yerləşdirilib.
Bakının mərkəzində nümayiş etdirilən bu qənimətlər tarixi zəfərimizin zəfər simvolları, ən böyük zənginliyimizdir.